Baş sponsor Hell Energy. Xüsusi sponsor Norm Cement. Partnerlar İde Parfümeri, Baku Holiday Travel. Kreatif partner Idea Factory. Sen dengin bilirsen ki kendin mellim kızını verir başkasına. Derim verir de ona dengin gidi. Dengin gidi? Eğimi yoktu. Eğimi yoktu çamama. Dini bir lomba tüpüreden gelir mellimin üstüne. Tanıkma sen. Sen o lomba tüpüreceği de hazırla. Sağ değilim dengin gidi kızı verir. Eğimi yok. Eğimi yok. Eğimi yoktu geldi. Ben ki bildiğim bu kışın soyuğunda yayın istisinden ne azabı eziyetle gelip gitmişem senin kapıma ya. Gün o gün olsun geldi. Adın kara mermere yazılsın. Tike parça olasan geldi. Hiç ne dinlem öyle bir vaziyete düşesen ki kaşıkla sana su versinler. Canım sensin, kefenin yarımsık kalsın geldi. Kişi kıyılak seni, azat kimine karışır sana. Lan ayrılmaz. Avtobusta söğüş dönün. Ayıp da avtobüs şoförü ne diyer? Evde yemem rahat ağzıma gelen danışın. Nereye? Camatıyla da ben ağzımı açtım. Mən sənə əvvəlcədən demədim ki, bu qədim müəllimin qapısında alaq otu kimi bitmə. Dedim, demədim. Demədim o səni saymır, sən adam yerinə qoymur, sağ qız verməz. Dedim, eşitmədin sözümü. İndi bax məni, gör, mən deyəm olur ya olur. Mən deyirsən ona ne? Mən dedim, mən eşitdim. Ay sən yüzümü mürdəşin yusun. Mənə deyirsən o sözlərini, abırsız abırsız, avtomuz konfri ekildin ha? Az vaxtımda mən sənə demədim ki, ha? Ged oradan buradan bir dənə geçək. Molladan zaten tap, bu cadu eleyenlerden tap, bir tane cadu eylesin. Aparak bastığına kapsın ağzında, beş günden sonra kızı versin de bize. Niye tapmadın? Tapmadın nere? Niye mahsumlaştırırsa? Demedim sabir geçe falso tapmışam ama 5000 manat pul istiyor. Geldim dedim vermedim bana puluma. Ne kadar? 5000 manat. 5000 manat değil lan deyir ki, eləmir ki 50 köpeği zandı. Az 5000 manatım olsa, aparırım 5000 manatı veririm gelir müəllimə. Yerim ala. Gözün doysun, ver kızın hesini çıxan gedin. Yoxdur ki məndə 5000 manat. Eşidirsən məni balanaz. Eşidir, mənə bax görüm. Mən o vaxtı bu çöplü soka oxşayan oğluma dedim ki, geçey oğlum, şortik giyin, saçıva jileydən mileydən yax, düş kızın dalınca, bəlkə elə səni sevdi, özü gəldi sənə. Niyə giyinmədin oğul şortik giyin? Ay dedin, sən bilmirsən, mən şortik giyinə bilmirəm. Giyinə bilmirdən aşağı, nə istəyirsən? Ay bala, onsuz da mənim şort kimi, sənə ilə şalvar kimi də. Ölərdin giyinsiydin. Nə düşünsən uşağı üstünə? Gücün uşağa çatır, belə söz deyəsən, get qədirin üzünə belə söz deyəsən. Deyəcəm. Gücün elə mənlə uşağa çatır. Deyəcəm, sənin canın üçün bu içəni girim, qapılarından içəni girən kimi sözümü deyəcəm. Qoy gedən çataq. Saldır. Sən de sür də bayağı da 30-40-la, 30-40-la. Sür də, 120-180 sür. Elə bir atla gedirəm, sən öləcəm. Şey belə. Bizə əsas nədir? Övladlarımız xoşbəxt olsun. Firavan yaşasın. Gəlin, gəlin, mehriban gəlin, yaşasınlar. Gəlin. Yəni övladlar belə yaşamalı. Yəni bizim arzumuz o ola bilər. Gəldi. Ha, yekə oğlansan. Buna mı, buna mı? Utanmırsan sən, ha? Porsuq balası porsuq. Mənə... Buradan bura sən qızımı bizə vermirsən. Bu Yapon xoruzuna oxşayan gömbül müəllimə verirsən. Ayıb dön sənsin. Bir dəqiqə, bir dəqiqə. Ha, Nərbala.
Ay, sən ət yemisən, qudurmuşsan məndən belə danışsan. Ha, bura danışıq da. Düz deyirəm də, Qədir müəllim. Yadında da, Qədir müəllim. Oturmuşdun restoranda, təndirdə quzu kababı yeyirdin, ha. Mən də yolun üzmə-özündən toyuq dönər alırdım. Gəldim sən yanıma girəm ki, gəldimi deyəm, məni içəri buraxmadılar. Sən də uzaqdan uzağa dedin ki, əfş, ged, arxayın ol qız səndir. Bən oldu, niyə vermirsiniz? Qədir. Bu Nərbalı haranın tulasıdır ki, səninlə bu tonda danışır, hə? Ay Qədir! Bu saat tula dedi. Az, Nazənin başı, sən nə mərimə tula deyirsən? Az, bu saat səni saxlayacağım, ağzını burnun qalın... Az, onu da bil ki, mənim sağa qarşı fikrim ziddi deyildi. Mən səni öpür fırladacaqdım. Buy, bu nə danışır? Ay, Nərbala! Qolca nəneyə oxşan oğlum, bu nə söz deyir, ay mənim qızma? Siz qudurmuşsunuz, ay! Küçük, Qədir müəllim, taksi şoförləri kimi yolda qalan mən, indi şillələri mən vurursan, utanmırsan sən? Ay, mənə şillələr! Yandım, hə? Nərbala, nə dava salırsan? Sən düz bilirsən, Qədir müəllim qızın ələ verir. Özdə sənin oğlu ələ verir də. Mənim oğlum. Mən də bir qohum kimi gəlmişəm, xeyir dua verməyə. Mənim oğluma verin, qızım. Bəli. Doğru, sən gözəl adam oxşursan. Adın nədir? Vəzifə. Çox sağ ol, Vəzifə müəllim. Qədir müəllim, bu Vəzifə müəllim düz deyin. Aa, Nərbala, mən kişiyəmi? Mən dedimsə qızı verəcəm sənə, demək sənə verəcəm də, buna da. Doğrudan deyirsən, Qədir müəllim? Əlbəttə. Vay, vay, az. Sənin damazlığın kəsilsin. Sən mənə qızıl-qırmızı yolda at kimi üzümə dirənmədin ki, Qədir müəllim qızı verir başqasına. Mən oldu? Hə? Sən öləsən Şamama, bu dəqiqə səni şalvarımı remeni ilə döyəcəm, danıqma. Bəli. Şalvarımı remeni çıxartma. Şalvarın düşür. Cəhənnəmə düşsün. Özgə adam var burada. Hamısı öz müskilərdən. Bəni gəl. Ya da sənin remeni ilə yox. İstidir. Əlimin içi ilə deyəcəm. Bəni gəl. Bəni gəl, ha. Gəldilər. Kişi gəlir. Buna etdi gəlir. Danıq, bəni gəl. Nərbala, qaçma, aç. Qızı nə edirsən, ha? Dedim, qızı verirəm də sənə. Arvatda nə işin var, otur. Doğrudan gəlir məndir, qızı verirsiniz. Əlbəttə söz dedim də, mən sənim kişi kimi söz dedim də, ayıb da axı. Hə? Kişi arvada dövür, yaxşı dövür axı. Mama, olar qızı kinodakı kimi öpür. Yox, sonra. Xoşbəxt qalsınlar, xoşbəxt qalsınlar. İndi Qədir müəllim, indi artıq üzüyü taxıldı da qızın barmağına. Biz bu toyu namaqda pul anlaşdıraq, mən gedib palatka danışmalıyam, yəni. Palatkana da ayıb da, uşaqların toyu olacaq yaxdada. Nədə, nədə? Yaxda. Yaxdada. Ay, Qədir müəllim, mən bu 500-600 adamı, qov məğrəbəni necə yığım o yaxdaya? 500 nədə ayıb da, bir 5-10 nəfər bir sambanlı qonaqları seç, onları sağır da qov məğrəbədə. Doğrudan, Kəmamə, bu istidə bir sambanlı qonağı haradan tapaq? Hamısı gedib istirahatı haradan tapaq? İstirahatı? Ərman ikimiz gələriz biz. Hə, siz ikimiz gələriz. Toyun vaxtı nə vaxt eləyə, nə vaxtı? Ay, sənin neyvə lazım, mən sənə nə vaxt sən gələdim. Dedim, arvat uşaq götür, gəl. Doğrudan. Şu da. Ay, çox sağ ol, gəlir mənim, çox sağ ol. Gedən kababa, gəlin kabab kişinə gəl, gəlin. Həyətdə bir sağlam. Thank you.
adam benim babam. Et çelavek moy ateş. Onu mirla adillet nazat. Havavat. Et toji spasiba. Пожалуйста. Спасибо. Это А Теймура! Ну что случилось, Саша? Это тоже! Спасибо! Пожалуйста! Вот она мне на бенедитке ксела, это тоже может! Чит, а что с мыслью? Что? Эвдан кацмыш чалиннер, чем и самодан бы их бара дедисся, а? Да! Ара кацмыш! Я через сас улетаю сургут! Да! Что случилось, на рахатсан, что? А, ура дедисся? Да, уезжаю! Açığı mən arvadım üçün darıxmışam. Özüm bilirsən də arvad tərəfi mən möhkəm çox istəyənəm. Fütürə anam inə pazvarın üç dost qazal ki, sən gəlirsən gəl, gəlmirsən mən ərə gedirəm. Da, mən də dedim az gedmə. Çünki o sözün üstündə duran adamdır. O vaxtı birinci ərində də el eləyib gəlmişdi mənə. Dedim birdən gedər, aləm dəyər bir-birinə. Bənə bax, sən gəlib belə elə. Kalk. Sen Surgut'a gidin. Kim bu? Arabada çağır gelsin. Da. Papan dedin Yasin veririm size. Yasin sizin, Yasin benim. Ha. Çeşme. Hadi razılaştım. Ay vay. Peşman olmuşsun ha. Yo yo. Ha, ne de? Vicdanın kızıldı. Yo yo, vicdanım kızıldamıyor. Bu kentin aksakalları bana dedi ki. Da. Sen elediğin hareket kardeşime karşı alçaklıydın. Alçaklıydın. Çeşme. Ne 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 ne. Ne işitirsen o katan yolcuk. Evvela idi pırı kay buradan. İşidirsem ikincisi de ki ne haçı? Et attım püstü boy olsun. Sənin olsun. Mən onu haqq eləmədim, mən qazanmadım. Çünki o vaxt sən atıya yaxçı baxmışsan. Mən baxmamışam, heç vaxtım olmayıb. Çıxıb getmişəm Surquta, heç gəlməmişəm də düzdür. Açığı mən papa ilə, telefonla, saatlarla danışırdım. Pap! Kaqda o minyaz qazanışda. Teymur az, mənə Norka göndər. Plaş göndər, lakirovunlu sapak göndər, yaz. Nə bilim, remen göndər, amerikanski. Onu eşidən kimi güya elə bilirdim, səs kəsilib, set yoxdur. Deyirdim, da, da, ne sluşe, ne sluşe. Yadımdadır. Hansı ki eşidirdim, yadımdadır. Da. Yadımdadır, papalı bilirdi ki, set kəsilmirdi, sən bilə-bilə adı boy verirdin. Da. Sənə şakal deyirdi, ye. Eşidirdim. Önünə kimi sənə şakal dedi. Eşidirdim, yalanlar. Mənə şakal deyirdi, sonra kulağım dedi. Hala onu da değildi. O beş batağını da değildi. Değildi, eşidirdim. At boy vermirdim. Eliyordum da papaya karşı çizgi hareketle. Pap! Pap! Ben yadımda Teymur'a. Onu bil ki papa seni benden çok istiyordu. Da. Bir defa sana zeng geldim. Dedim papa gezebilmir. Ayak yoluna gezebilmir. Da. Utkayla düşünmüşsen dalıysan. Da. Dedim gör neyini sen. Sen de götürdün çöl ördeği vurdun gönderdin. Da. Bu hareketlerin yadımda da. Ha da yaznal, yaznal. Ben bilirdim papamız can verir. Ona göre onun için mırtlaşırdım oyun anda. Ona göre Utka göndermiştim ona. Ama ben Svoloç olmuşam, Svoloç. Bir daha sen söz deyin. Svoloç. Tek sen Svoloç olmamışsın. Da. Ben de Svoloç olmuşum. Kesme. Bir defa sen yıktım dedim. Papan da halda da can verir. 200 dolar pul lazım bir defa dermanına. Da, da, da. Onda papa def kimiydi? Burası ben aldattım onu. O 200 dolara jaraya bilet aldım gittim arvadımla baktım. Çeşme kadar. 200 dolar ona lazım dördü. Sen bu vitfasonla gittin jarıya baktın. Ay o hatan yoğuşu. Şükürürdüm. Ay ne pagadenin emsarvadı. Bu vitte gittin karnısın okşusun. Adı nesilimizi bir yapır eliye. Ne oldu ben şey, konserti gelenlerden. Sıvı olursan sen de eşidirsen onsuz da bizim neslimizin eli yarısı sıvı olursun. Rahmetli emlerimiz de sıvı olursaydı. Dayılarımız da sıvı olursaydı. Dayaznayu da, dayaznayu. Ne idi sırda kaşkay, hırda buyunuz. Gel seni ahirin defa kuzaklayayım. Hayat diye Murat kardeşim. Hayat da bilmey olmaz. Giderem gelmerem. Bir de ki papamız da ölüp ben buraya niye gelirim? Ya papa sağ olan da gelirdi. Gidesin de. Hiç kuzaklaşa gel. Halal değil sen de evin. Daha evin sen de. Ev senin halalın olsun. Ya. Sen şimdi ev yaydın. Herden çık. Bastım oğlum da. Gel. Sağ sağ.
Salam aleyküm Temur. Zdrasti, zdrasti, kak dilan. Pulu yatırmışam, evin kupçasını yatırmışam. Haa, evden çıxandan kupça məndədir. Kulaq as, ləngitməyək. Tez gedər löqqü xidmətə. Hara? Aya, özün bilmirsən mi? Hasan xidmətə. Ha. Tez evi aformut elim, sənin ayağı var. Mən də çıxım gedim, sən də rahat ol. Xaraşo? Xaraşo. Xaraşo, brat. Eybi yox, kaşqay. Xırda buyunuz, o xatan yojik. O ki məni küçələrdə saxlatdı 6 ay, qomuş kimi ya. Bundan sonra o yatsın küçələrdə, ondan sonra bilsin ki, kardeşi, sürgü Temurat küçə. Qaya xili, brat. Nə davay. Gəlin, dələdirsən, gələm, gələm, gəlmirsən. Gəl! Ha, salam, salam. Salam, gəlir mənim, gəlirsiniz, gəlirsiniz. Ha, yaşarsan, neyinirsən, avam edin. Ha, yaxşı, yaxşı. Yaxşı olansın. Yaxşı gəldinlər, bala. He. Deyirəm ki, bayaqdan bir uşaq axtarıram ki, geçsin mənə bir sərin bir helalsın gəlsin. İnansan, içirəm bayaqdan doymuram, bu da qutarır. He. Qaç bir dənə mənə, helal gəl. Yox, gəndir mənim, deyəsən, heli yaman bəyənmişsiniz, haçan gələm heli içirsin. Ha, Nərbala, sən bilirsən bu helidə nə qədər vitamin var? Mən bunu hər gün içirəm. Hər gün içirəm, mənim nasirəm olur, əla, vışı. Həm də nə olur, enerjim bol olur. Gələ bu bir matı, get mənə bir dənə, heli al gəl. Gədir məlim, mən o qıza yönə gəlmişəm, evçiliyə, onu verirsin yoxsa yox. Ha, yaxşı olacaq, get gəlsən. Yaxşı olacaq, ha, yaxşı olacaq. Yaxşı, yaxşı, yaxşı. Get, get. Allah gədir məlim, bana heli üçdüz qutardınız. İndi qızın həsini verirsin, yoxsa yox? Nərbala, gəl bir sənə bir sözüm də. Bu, inanclara düzdür, mən inanmıram. Amma mən nə vaxt ki, heli içirəm, həmən günü qızı vermək mənə düşmür. Sən belə elə, sən get, nə vaxt mən heli içməyəcəm, o günü gəl, qızı verim sənə. Doğrudan. Hə, olmaq, xeyr işdə bu, birdən düşmə, düşər, şəhəzi olur. Gədir məlim. Get, get. Deyin ki, hem içməyən günü gəl, qızı verim. Sən hem içməyən günün var ki, gədir məlim. Gədir. Gəl günüm qaldı bu. Baş sponsor Hell Energy. Fəhlə baba, fəhlə baba, yorulmadan dayanma. Gedən ömür geri dönməz, bu rüyana inanma. Fəhlə baba, fəhlə baba, yorulmadan dayanma. Gedən ömür geri dönməz, bu rüyana inanma. Arzuman, eşidirsən? Diyan, mən qumu gətirdim. Sən də get, evin arxasından sementi gətir, palçığı qarışdıraq. Ay, yox, yox, belim ağrır mənim, yox. Əylə bilmirəm, belim ağrır, sən elə də, sən elə. Necə belim ağrır, əylə bilmirəm? Əylə bilmirəm. Bəs nə yaxşı, keçən dəfə Maria xanım sənə pul verəndə 100 dəfə qabağında əyildin, durdun. Əyildin, durdun. Onda belin ağrımırdı. Bilirəm, əyildim, durdum. Görmədim, Maria xanım reski 100 manat, 100 manat hərəmizə pul verdi. Hə. Özümdən asılı olmadı, ona görə əyildim qabağında. Yaxşı, ye qutar, əyildi qabağında. Gözdə gedim, mən gətirərəm, eybi yoxdur. Gətir, ayda, eybi benim... yoxdur. Bu fəhlilik məndə onsuz da birdən-birə əmələ gəldi, peyda oldu. Hə? Yoxsa mən işləyə bilməzdim. Elə sən kimi qalardım ortada. Ay, sağ ol. Arzuman, sən belə elə. Mən bunu sementi tökdüm, indi qarışdıracaq. Sən su gətir, tök bura, yaxşı? Ay, yox, yox, qurban olum, ayağının altını dönüm, deyim onu mənə, yox. Niyə? Belimdə qırıca var, mən onu daşıya bilməyəcəyəm. Necə yəni belimdə qırıca var? Bəs nə yaxşı Maria xanımın ad günündə yığışdız, tutduz, Maria xanımı aturduz, göyə tuturduz. Onda bəs qırıca yox idi. Ha, gör, mən harada tutmuş? Siz onu ortadan tutmuşdunuz, ona görə ağırlıq verirdi. Mən ayağımdan tutmuşdum, hə, ayağı yüngül idi. Doğrudan? Hə, hə, ona görə. Yaxşı, yaxşı, eybi yox. Lapatkanı tut, mən gətirərəm suyu, eybi yoxdur.
Kulak as. Arzuman. He. Eşidirsen. He. İndi. Bak. Suyu mən getirdim, sementi mən getirdim. İndi senden xayiş eləm, götür lapatkanı, bunu qarışdır, ölkəmə. Yox, yox, vıraq divarı. Yox, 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 mənim başa düş, yox. Mənim böyrümdə daş var, ey. Həkim deyib hərəkət eləsin, daş düşər kanala. Eləmə. Arzuman, day nə oldu? Sement gətirə bilmirsən, su gətirə bilmirsən, palçıq qarışdıra bilmirsən. Day nə oldu? Sən niyə lazımsan burada? Nəyə lazımam? Nəyə lazımsan? Sağ ol, day, sağ ol. Yadımda gör, işə başlamamışdan əvvəl əllərimi açdım göyə dua elədim, ey. Dedim, bu işi saxsalamaqdan yola verək. Hə. Gör, mənə nə deyirdi, nəyə lazımsan? Hə, yaxşı qutar, day, dua elədi. Sən bura dua eləməyə gəlməmsən, iş görməyə gəlməmsən. İş gör. İş gör, kül mənim başıma. Kül sənin başıma, zingil demə. Kül mənim başıma ki, o cür işdə işləyirdim, ey. Klarnet çalan Hüseynin köməkçisiydim. Hər toydan əvvəl klarnetini yaşlayırdım, verirdim ona. Özüm də gedim foyada oturub, alma yiyirdim. Hayıf o işdən, hayıf. Arzuman, başımız qaçdı söhbətə. Sementin suyu hamısı axdı, töküldü. Tez elə qoyma qabağını al, qoyma. Biz bir dənə mığı çəmri öyrənə bilmədik, necə qarışdıraq, ey. Maria xan bizə demişdi, yiniz yadımdan çıxıb. Qalmır yadımızda, tə götürsün. Su hamısı qutardı, nə indirəm ben? Necə eləyim, oğlu, bilmirəm bax, ayda belim, belim. Ne oldu canə? Benim ağrıyır belim. Maria geldi, Maria xanım geldi. Maria, işte, işte, görsün işləyirik. İşte, işte, deyəm, görsün işləyirik. Qarışdır, da qarışdır, Arzuman, qarışdır, yaxşı belim ağrıyır, tutar day. Gəlir, gözəldir, qəşəngdir. Bir də dəfə onu görün, getdi ömrümün axırına. Zdrasti. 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 Gəldim, gəldim, baxın, görüm siz burada nə edirsiniz, nə iş görürsünüz da? Evet, baxın, Maria xanım, baxın, gör nə gözəldir. Hörcü işim bitirmişik, indi sementi də qumla qarışdırdıq, indi birazdan malalayacaq. Слушай, да. Нефти, этот дивар кривойду ахы. Кривойду нәді? Эй, жоқы, әйрі дөр, Мария ханым, ё, дүппә дүзді лезба кімі дейе. Яғи, сіз пейбәз әді чімісіз, оны көрі әйрі гөр сәні көзі. Слушай, Арзу, сен не данышырсан, мен 20 бокал пейбә дә ішсем пиян олмырамы, я сто не вижу глазамна көрмірәм, что этот дивар кривой. Мария ханым, сәне көрбан олар, мәсәбләкмә. Da. Ərsiz adamsan, özü o pivədən də az iç. Pivə içərsən, sabah ərə gedində fəsadları böyük olar, uşağın olmaz. Sus, xərəşo, nefti, xvati da, mən bilmirəm, sən ustasan, yoxsa mənim şəxsi ginekologumsan. Getir oradan, getir oradan ipi, mən özüm indi baxacaq, görüm. Ver, Maria xan, bax onu, bax onu. Gələ, Maria xan. Day, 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 niyə yaşasamaq? Day, şəs yasamaq, özüm baxacağım, baxacağım özüm. Özüm baxacağım. Bax o, Maria xanım, döpbədüz. Gdi? Bu xana döpbədüz. Слушай, слушай, будивар, будивар не кадет кривойду. Мария ханым не кадет кривойду, дегенде ки чуть-чуть айриды, да? Слушай, какой чуть-чуть? 40 сантиметр бұны берге бар, а сен не данышырсан? Мария ханым сементнен палчығынан бұрадың өртіліп шығып кетедей. Да, да, сізден әлі сементнен палчығынан покрывать әлемей өзі көрі, мен 3-4 сементті пұл вермешем, харичләмешем. Мария ханым, Əslində biz bunu bilə-bilə eləmişik, hə? Moddu belə, moddu, əyri. Bu milli mədisin qabağında binalar var, biri balaca, biri böyük. Onu kim eləmişik də? Ona görə. Sushi, Arzu, sən qaştaldaqsan, ha? Это аловлу бина, это флемтаурум дизайны да. Если не данный шерсан. Ну, не дей, ағыр ебе бұл, қашқалдақ дейді. Қашқалдақ дейді, қашқалдақ сен білерсен ке, сезонда неде хөрметті күшті. Мен де көтір о ады, яқшы атты қашқалдақ. Ну, хорошо, хорошо. Нете, очень жарко. Мен кедерем, пиве ічім, біре сәрінләшім де, да. Я вас очень прошу, 30 бокала чаттырмайын. Мен 20 бокал ічене кәдер, бұ дивары сөкін, дөкін, тезеден текін. Сөктарды кетті де. Maria xanım, mənim bir dostum var, möhkəm giybiçəndir. Həmişə deyir ki, bu istədə nə gedər, nə gedər. Da, da, dostumda. Nə gedər, elə divar da yaxşı gedər. İzidlik gedən divar, xvati. Oldu, əsəbləkmə, ərsiz adamsan. Görürsən. Girdi sementə. Bak, gördün nə inədün? Nə inədün? Bunu düz hörbə hörəndə də, nə ikinci bizə əziyyətə salırsan? Ki, mənə bax, mən də sənə dedim, gəl mənə kömək elə. Nə simetdə kömək elirsən, nə suda kömək elirsən, nə palçıq qarışdırırsan. Başı bilirsən, nə var? Nə deyil? Mən gedirəm Maria xanımdan pivə içməyə. Sən özün düzəl. Aa, benim de mil var, əməni. Maria xanım. Hara gedirsən, mil var, benim de necə əldi?
Vay dedem, vay nenem, vaya. O boyda doğuşanı mən əlimdən nətər bıraxdım bilmirəm də. Vırmağına vırdım, o mən onun elə yerindən vırdım ki, ay mama deyib qaçdı. İntası tutamadım onu. Yox, ey qardaşım, belə olmayacaq. Bu həkimlikdə mən onsuz da pul qazanamıram. Ondan sonra gəlim oturayım meşədə. Doğuşandan, moğuşandan, yojikdən, moğuşikdən vırım dolanım. Başqa cür olmayacaq. Ramazan ayı idi. Dedim, müğənlərin işi yoxdur, yəqin həkimlərin də işi yoxdur. Ramazan ayı qutardı, müğənlərin işi xotlandı, mənim işim elə başlamayıb. Sonradan sonra, handan hana bildim ki, bu Ramazan heç mənə dəxli yox imiş. Mən anası ölmüşə, mən yetimçiyə. Bəh. Teymur əmi, bu Meşəbəy mahnısını peçatın qoyub da. Deyirəm ki, bu ruslar Yevrovizyona nənələri göndərdi. Nə olar biz də Yevrovizyona göndərək Teymur əmini. Geçsin, oxusun, axsaqqal adamdır. Yaşına başına baxacaqlar, üstəlik hal da verəcəklər. Nə olar ki, gül ki. Gəl, nə oldu, yəmə, nə oldu, mataş düşdü, gəl. Alo! Uzman Qılman Hoca Meşəbəyi eşidir. Bəli, bacı, buyurun. Yo, həkiməm, bəli. Bacı, səhə qurban olum. Səhə dedim, axı, elə mamətlərdə əğu isti suya qoy. Belvə qirilka qoy. Küləyvə banka qoydur. Canım səhədisin, çay iç. Milovina. Nə? Hədə Malina, bəli. Keçmədi. Bacı, ümumiyyətlə bu ürəkdə prob məsələsi biraz gəliz işdir. Söz belə edin, hələlik bir dənə ürək həkimi çağırın. Mənim indi əlimdə işim var, səhər gəlib özüm baxaram. Hə, oldu bacı, söz lazım deyil, yox. Nə bilim, valla. Bilmirəm, payatondan səhər. Ürəkdə nə bilim, damar, nə bilim, ürəkdə damar. Bıy, mava. Bir yaq mən vırdığım doğuşan dörbə gedib oturub orda. Ay, yazıq. Gedim, o diridir ıttacaq. Uff, doğuşana bax, bu. Tuttum sə, doğuşan, tuttum. Ana, bir dəqiqə, yana, tuttum sənə, diyəm. Ya, doğu. Bu, bu ya, ay Şiri, sən doğuşansan. Hala, hə, mənə, əh. Gəl bana, gəl söhbət edək. Nə söhbət, Ayşin? Kek. Diyan, bəmən... Qoxusun məni yalıq. Ana, qılı. Nədir o? Mən bit fasonla doğuşana oxuşa bilərəm. Hə. Amma sən bilirsən ki, mənim ürəyim canavar ürəyim. Ala, o bildim, canavar ürəkdir. Doğuşan paltarı girib növün meşidə gizlənmirsən. Kim nəsə söhbətin üçün? Ana, qılı. Növün də növün. Mənə bax da. Ala, sən mən birdən-kidən doğuşandığımı görmürsən. Yox. Bə, nə olub? Ana, bu dəqiqə. Hə. Bana doğuşanların sönə çıxan vaxtıdır. Buy. Mən də bu formaya giyinmişəm ki, çıxın bunlar məni görsün, elə bilsinlər ki, analarıyam, gəlsinlər üstümə, tutun bunları aparım. Buy. Sonra ona fırlanım gördüm, rəşki mənə nəsə deydi. İstələdim də, istələdim. Baxdım, gördüm, nəyələ gülləliyiblər məni, güllə. Prosto güllə duzluymuş, başa düşdün. İndi sən bilərsən də, həkim adamsan da, bu duzlu güllə ziyandı, yoxsa yox. Şirin, mən sənə əvvələ bir söz deyim. Onlar elə biliblər ki, sən ana doğuşansan. Belə pis çıxmasın uzaqdan, elə mama doğuşan oxuşan. O görə səhsəb vırıblar. Ana, nə vırıblar? Şirini vıran olar, heç. Şirini vırmaq olar, şirindən zıq arxadan vırmaq olar. Doğru da. Ana, sən yadında da bir dəfə şirinə güllətmişdilər, ha, o vaxtı. Bəli, hə. Güllə havada gələ-gələ, çata-çatda gördü ki, bu şirindir. Aburatdı, qayıtdı, girdi tapancağın içinə. Sən əbərsən, şirini vura bilərlər. Düzdür, ay Şirin, o da düzdür, o da düzdür. Başuşdun belə. Bildim Şirin. Qılı, sən həkim adamsan da. Hə. Bir dənə mənə de görüm, bu duzlu güllərin ziyanı var yoxsa yox? Nəfəs atları var olaraq. Şirin, mənim təzə ixtiram çıxıb. Bu kimin ki bədənində duz var? Sən özün bilsən ki, inək də duz yalayan olur. Aparıb uzadıram inəyin qabağını, inək yalır, canında nə duz var, hamısı getdi Şirin gücünə alacaq. Ala, yox, ala, sən nə danışsana, mən uzanım inək məni yalasın. Yox, ala, yox, bu mənlik deyil. Qulaq az, bunun başqa bir ziyanı tərəfləri yoxdur ki. Şirin, ziyanı tərəfin bilmirəm, xeyri tərəfləri çoxdur. Məsəl üçün, getdin Zazborkiyam. Razborkaya, ha. Razborkiyam, olsun Razborkiyam.
Sövmə teyirəndə baxırlar ki, bu nə qədər duzlu məzəli adamdır. Hə, deyilə filan kəs it oynadandır. Hə, həm də ki, adam uzun ömürlü olur. Uzun ömürlü? Bəli. Diyala necə uzun ömürlü ola? Şirin, bu balona xiyar qoyurları, duzlu xiyar. Gör, neçə il qalır balonun içində. Məsələn, sənin də canında duz var, duzla vırıblar. Sən də uzun ömürlü ola bilərsən, duzlu xiyar kimi. Bu nə qədər mən gizli danışırsan, ola? Sən qabağındakı şirin, yala, pomidor xiyar doyur, ola. Buyur. Ola, gəl gedək, məni köməklə apar, məni banitsa, ola. Çıxar bu güllələri canımdan. Gəl gedək, gəl gedək. Ay, yazıq. Xiyar belə gəl. Yazıq. Pomidor belə gəl. Gəl ay yetimsə, gəl ay yazıq. Gedək, mən kömək eləyə ala görürüm. Gəl görürüm. Öldüm, ey dayı, ey dayı. Gedək, Üzə Şirin. Gedək. Dünyada bu tüfəng nədir belə? Bu tüfəng? Şirin, bizdə neçə vaxtı ki klinika işləmir? Dedim, öyüdəkilər az qalmasın deyə gəlim meşəyə, doğuşandan, moğuşandan, yojikdən, moğuşikdən vırım, aparım öyə. Yojikdən, moğuşikdən? He. Ala, sən məni vırmısan bu tuzlu güllə ilə, hə? Buyur. Ay Şirin, bıyaq ay mama deyib qaçan doğuşan sənin. Ala həni! Deyim əmə can. Ala, sən Şirinlə doğuşanı ayıra bilmirsən. Sən ösən qılı, səni bu duzlu güllə ilə o qədər vuraram ki, alsa yəndə özümə sürtüm gəlsən, bildin ala? Ay Şirin, mən nə bilim o doğuşan kimi tullana tullana qaçan sənsən, tanımadım. Sən canı tut. Sən görmürsən ki o mənə. Şirin, Şirin! Gəl buradır, gəl, gəl. Fırma! Gəl buradan gəl. Şirin! Sən bura. Gəldin müəllim, necəsiz? Heç nə semet qanışdırırdım, gəldi söhbətin üstündən tutdum. Qaynanın səni çox istəyir. Keçən dəfə sizə gələndə demədiniz ki, sənə qız vermərəm, o evdə adam yaşamaz. Dedim ya, axı biz axırda razılaşdıq axı. Yo, yo, mən də gəldim acığımdan evi söktüm, töktüm yerə, indi bana qəşən daşım var. Canım sənsin, qumum var, sementim də əsl keyfiyyətli norm sementi. Bununla ev tikiləndə bir növrəsi möhkəm olur. Qəşəng olur, gedir uzun ömürlü. Deyən dənə, bu norm sementi. Bəli. Hə, bu norm sementi keyfiyyətlidir. Demək, sən özündə keyfiyyətli, qabiliyyətli bir insansan. Çox sağ ol. Mən razı. Bəli. Hə, mən razı. Get sementin gətir balana, yeni, yeni, yeni. Aa, bu nədir? Hə, Qədir müəllim, böyüyü bey sement götürdü çatın, hə. Ay, maşallah. Bu ki, evlənmək vaxtıdır. Əla, gör nə deyirəm? Bəli. Çox qəşəng, çox əla. Mən gedim arabadan məsləhətləşim. Gələrsiniz bizə. Oldu, Qədir müəllim. Gələrsiniz, davay. At o norum sementin, boşan bura, oğlum. Tez elə. Tez elə, ay, sağ ol. Xüsusi sponsor Norm Sement. Hörmətli usta, avqustun 5-nə qədər Norm Sementini al, dərhal yerində hər bir kisəyə görə 20 qəpik əldə et. Parfumdan ətir. Kim alıb bunu görür? Gəldik! Can, hamı. Ay, can. Özü ən sevdiyim ətir almışam. Sağ ol. Mənə bax, bugün icazə verirəm. Ged, vur. Uf, ay, gəl. Sən bilirsən ki, hamilət hələ ancaq yiyib içməyi bilir. Ya, mən həm yiyib içirəm, həm də ailəmə baxıram. Sağ ol, sağ ol. Sən də sağ ol. Get, get, nə qədər istəyirsən bu? Doğrudan, unutur. İcazə verirəm. Bu dəqiqə buz kimi bir an bakal piyrə ilə. Yenə başladı. Yarinli düşmərə, saçaq pendirin qızarmış üstünə limonla. Nə gedər, nə gedər, uf, vurum gələm. Get, uf, uf. Hə, mama? Hə, çatdım, çatdım evdə. Onu sən almışsan? Görürsən, səni yerə soxum, Hamid, necə mənə aldatdı ye? Gidim, mən almışam, ey. Yaxşı, yaxşı, mama, yaxşı. Kürs sənin başı var. Əy, bu qədər geçsin, vursun pivəsindən. Mən də iyidə parfumdan vurum. Partnyor iyidə parfümeri. Hanım, nə üçün zəhmət olmasa Türkiyənin istirahət yerlərinə bilet verin də? Müəllim, Türkiyədə istirahət yerləri çoxdur. Antalya, Bodrum, Marmaris, Quşadası. Siz hansından istəyirsiniz? Elə yazın gedim, hərəsində bir tikə qalım da. Müəllim, elə istirahət etmək mümkün deyil. Bunlar ayrı-ayrı yerlərdir. Onu da yazın Bodrum. Gedim, gəşən, dincəlim, Bodrumda qaydım oradan. Bak. Yazın.
Bodrum he. Salam Melek. Basın yan olur da he. Salam kardeş. Atam bir dana bak oraya İstanbul'a bir... Aha Kılıç sen burada neyi sal ha? Ayşin'in oturmuştum öğde. Girdim Bakı Holiday Travel'ın saytına. Ha. Baktım gördüm ki burada geçen tur paketler var. Dedim ben de gelin bilet alıp dedim dincelim de. Ve sen burada ne geçsin? Salam ben hiç sevim sen hemşe kimi de. Geldim buraya bir tane İstanbul'a bilet alayım. He. Dedim Boğaz'da bir tane balık yiyeyim, abrakta kaydım Bakı'ya. Ayşirin, sen bir tane balık yemek için buradan Boğaz'a geçsin. Ala ey, ben bir tane pizza yemek için buradan İtalya'ya giden adamım ala. Şimdi sen buradan buraya İstanbul'a gidin. Sen kurban olun, ben olsun da TR'den korkuram. Yemeğiyle Bodrum'a gideydi. Bodrum'a ala yok ala, ben samolyottan düşen kimi bilmiyorsan. Buru gündeş buradan, hadise buradan, geleceğiyle üstüme ki bana pul verip krip çeksin. Doğrudan, beslenmeye lazım böyle yer git. Ne ara sen de etmeye lazım. Hanım, ne zahmet olmasa, hadise kalan otelden bir geçen geri ayrında. Yakşı, biz göz takma bizi. Партнер Баку Холидей Тревел. Döndürüp yaradan benden senden dünyadan ayama kim tanımasa da sen beni yaxşı tanıyırsın. Lap yaxşı tanıyırım. Mənə Məsqulu Kebabzadə deyirlər. Bilirəm. And olsun atam Meyqulunun ruhuna. Mən imkan verməyəcəm ki siz bu həyəti iki yerə bölüb buradan hasar çəkəsiniz. Olmayacaq o. Elə yaxşı böldürəcəm. Səhər də gedib qızımı oğlundan boşatdıracaq. Vəssalam şüt tamam. Hər. Məsqulu da mən məcbur oğluzdan boşanıb evi iki yerə bölürəm. Sizin oğluz birisinə qədər pivə içir. Bu pivə maşınları var ya, otuçanlara pivə daşıyırlar ha. Onlar hər yol üstü keçəndə, bizim həyətdən keçəndə yol üstü. Bir dənə dırırladırlar pivə başqasını düz bizim həyətə. Hər gün pivə içir, hər gün. Ay gəlin. Yığıb boğaza bizi. Ha. Ay gəlin. Sən də anan kimi hər şeyə mız qoyursan ha. Adın axırda mızçı çıxacaq, mızçı. Abala, deyirdin ki, sənin oğlun araq içir. Mən də oğlumu danladım. Maşallah, adam balası kimi arağı tərgizli keçdi pivə içmək. Ha bir səbriniz olsun da. İndi yavaş yavaş mı onu da tərk edəcək? Yox, yox, yox. Əvvəllər hər oturma iki balon içirdi, indi bir balon içir bu tipi. Nə qarşısın? Dilbər, sən köhnə xasiyyətindən əl çəkmirsən. Yadındadır, ərvi də beləcə bezdirmişdin. Alkaş Rasputin deyirdin kişiyə. Yazıq ki, başını götürdü, qaçdı sənin əlindən qaldın başsız. İndi qızımı başsız qoymaq istəyirsən. Nə başı, nə baş? Qızımda baş qoymuşsunuz. Yazıq qızım toya gedir. Oğlun o içir, gedir bəylə gəlinin stolunun altında şəllənib yatır. Qızım evə tək gəlir. Ad gününə gedir, tək gəlir. Bazara tək gedir. Bir də həkimə tək gedir. Daha bu başsızlıq deyil, nədir? Ondan sonra qızımı boşatdıraram. Bilərəm ki, bir dəfəlik təkdir, ərsizdir. Nə salam? Hamısı günah sizdədir. Bütün bulan günahı sizdədir. Nə baş verdi? Çünki siz 6 yaşında ona araq içməyi öyrədmişsiniz. Abala, o vaxtı dəbi idi, moduydu. Bu vuran şiklər bizlər. Gedirdik içki içməyə, araq içəndən sonra rumkanın dibində qalanı verirdik uşaqlarımıza. Mən nə bilim ki, bu qırışman adət eləyibdi arağa. Dadanmış, qudurmuşdan betər olar, Məsqulu. Dilara, sən danışma. Danışma, sözün düzünü yəndə danışma. Məsquldayım, mən heç vaxt bu sözü istədiməmişəm. Haya abır saxlamışam, utanmışam. Biz neçə ildir evliyik, bizim hələ uşağımız yoxdur. Hamısı bu arağın zibilləridir. Əri. Hamısı onun zibilləridir. Əri, onun zibilləridir. Mənim oğlumda əgər belə bir problem var isə, niyə ana balamını mənə siz xəbər eləmirdiniz?
Giderdim doktora. O deyip, kılman doktor var. Küçede derman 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 deyip, teze dermanlar icat edip satır. Bir dene doktorin dermanı var. Konuşumuz Sefer kişinin ineği düz 3 yıl kısır kaldı. 3 yıl. O dermandan bir denesini koydu çöreğin arasına, verdi ineğe. Maşallah inek ekiz doğurdu. Birce denesini vererdi sana, sen de ekiz doğardın. Ne olur? Dövür, ineğliği dövür. Sizin oğlumuz bir defa da ayak başına eve gelmeyin. Hele onu dene. Ha? Açan ayak dövür. Her şey diyemem, utanırım ben. Nasıl bakarda bilmirem. Haradadır o Hamlet? Bilmirem asıl cehennem. Haradadır? Çağırın onu. Ona bir iki kelime yağlı sözüm var. Bizim neslimizde hele uşaksız ata olmuyor. Daha geçti. Hayat bölünür, hasar da çekilir. Sen ki sende, ben ki bende. Biz ayrı, siz de ayrı. Oley! Ulduz! Ata! Aynana! Yoxdular. Ölüblər. Mən qalmışam. Bir də bu araq. Salam araq məllim. Gözlərin aydın olsun. Sənə görə hamı məndən üz döndərib. Sənə görə atam mənə sifət edir. Sənə görə qaynanam mənə için sözün deyir. Sənə görə ulduz məndən boşanır. Hamısını sən elədin. Sen eledin. Sen tiktin bu hasarı. Sen. Sana göre tikildi bu hasar. Sana göre. Benim derdim olanda ele bilirdim ki seni itirem, dertten uzaklaşıram. Ama sen beni hürmetten saldın. Sen beni alçalttın. Sen beni... Sənə görə mən əl meymun olum düşdüm ortalığa. Sənə görə, sənə görə. Hamlet, oğlum. Üzüm özümü. Sen temiz adamsan, temiz. Ata, sen beni ne zulümle, zilletle büyüdümsen. Sen beni tahsil vermişsen, sen beni büyüdümsen ki, ben rahat vururum özüm için. Dilaver hala, her gün pensiya kartımdan çıkardın, bana 50 maat pul verirdin ki, gidip alkaçlık edeyim. Ulduz, Uli. Sen de gelinliği paltarını giyinip bize gelin geldin ki her gece erin alkaçlık edersin. Yok. Yok. Uli. Sen çıkan hala. Ata. Ben bu ağacı büyüteceğim. Büyüteceğim. Bir adam ağırlığına tab getirene kadar. Ahırda da. Kaydanda, bildin de, neve ile gelin neve. İnşallah. Ata, Antalya'da otelde pive pulsuzdu. Evet.
Tan tan tan. Sen güzelendin. Ne oldu Arzuman? Belin ağrıyor. Geçti. Ve ne oldu? Niye vermişsin? Allah'ım. Niye bu özür şeylerini skoru satıram. Git kız sen de narahat olma. Ve ne oldu? Niye vermişsin? Bu denge şalvarımdan remeni çıkacağım. Hacan. Hadi. İnşallah düşür. Cehenneme düşür. Özge adam var onu sözümüz gülmez. Onu bildin mi? Kes açsız masalaya. Gelinden evden kızmış. Evden kızmış yani. Gelinden. Tamam. Da. Onu da papatas kim miydi? Ha, ben jamaya kalsın. Oradan gider. Ya. Ben. Ben boğazı ya. Bir de buna bak. Buna baksa böyle gider he buna. Yaşamak istiyor he. Şu alın da yıkmışsa. Vurmak istiyor değil mi akırda? Bravo! Stop! Allah'ı! Güzel karşılık Antalya'da. Kuklama. Sezon kralı. Bak. Eşk olsun. Eşk olsun. Bak savaşkarlar. İnşallah. İnşallah. Sağ olun. Sağ olun. Sağ olun. Ağlama. Sen başla.